Смотри, кидай, давай, у кого граната обычная, без связки? Нет. Херсонu tərk edən işğalçı Rus ordusunun əsgərləri arasında atışma baş verib. Rus hərbçinin telefonu ilə çəkilən kadrlardan göründüyü kimi sahildən uzaqlaşan bir qrup əsgər qayığa qumbara atır. Çayın digər sahilində olan ruslar onları Ukraynalı zənn edərək atəş açmağa başlayır. Nəticədə bir düşmən əsgəri yaralanır, digərləri isə həyəcan içində qarşı tərəfə atəşi dayandırmağa çağırır. Мелкую не будем? Мелкую расстреляй. Движок расстреляй. Стой, свои! Там Херсон, блядь!